Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Lavrovun Bakı səfəri. Rusiya İrəvanı sülhə məcbur edir. Ermənistan Rusiyanın forpostu olan müstəqil dövlətdir. Bunu Yeni Sabah azı açıqlamasında politoloq Tural İsmayılov deyib. O Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovun Bakıya səfərini şərh edib. 10 noyabr bəyanatının və Moskvada keçirilən danışıqların nəticəsi olaraq Ermənistan üzərinə götürdüyü öhdəlikləri təəssüflər ki, bugünə qədər yerinə yetirməyib. O bu məsələlərdə ləng addımlar atır. Əvvəla nəzərə almaq lazımdır ki, Ermənistanın Azərbaycanla danışıqlarının gələcək taleyində atacağı hər bir təxribatçı addım təkcə Azərbaycana deyil, həm də 10 noyabr bəyanatının üçüncü tərəfi olan Rusiyaya qarşıdır. Bu baxımdan Ermənistanın öz başına hansısa bir formada Rusiyaya etiraz etmək və yaxud Rusiyanın siyasi xəttinə qarşı çıxmaq kimi bir imkanı yoxdur, çünki müstəqil dövlət deyil. O Rusiyanın forpostu olan müstəqil dövlətdir. Ermənistan regionda Rusiyanın vasitəçilik missiyasının daha uzun müddətli olmağına səy göstərir. Yəni nə qədər ki danışıqlarda Ermənistan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir, bu Rusiyanın həm Azərbaycan-Ermənistan münasibətlərinin gələcəyi ilə bağlı, həm də digər məsələlərlə bağlı regionda söz sahibi olmaq və eyni zamanda vasitəçi moderator qismində iştirak etmə imkanlarını genişləndirmiş olur. Azərbaycan və Ermənistan arasında münasibətlərin gələcək taleyi Ermənistanın iradəsindən daha çox Rusiyanın siyasi iradəsindən asılıdır. Sergey Lavrovun Bakıya 2 günlük səfərində Azərbaycanın arazı salan bir sıra məqamların onun diqqətinə çatdırılacağını güman edirəm. Azərbaycan hərbi əməliyyatlara başlaya bilər hərbi ekspert detalları açıqladı. 44 günlük savaşın başa çatmasından 18 ay yaxın zaman keçsə də Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi bağlanmayıb. Digər tərəfdən Ermənistan müharibənin başa çatmasını özündə ehtiva edən 10 noyabr bəyannaməsinin də maddələrini əməl etmir. Davamlı olaraq dövlət sərhədində təxribatları əl atəşkəs rejimini pozur Azərbaycan silahlı qüvvələrinin mövqelərinə atəşə tutur. Buna görə Rusiya eləcə də digər beynəlxalq müttəfiqləri hələlik ona heç nə demir. Rəsmi Bakı isə bütün bunlara rəğmən qarşı tərəflə sülh müqaviləsi bağlamaq üçün davamlı səylər göstərir. Lakin erməni təxribatlarına qarşı da layiqli cavab verilir. Dövlət sərhədində erməni təxribatlarının artması və işğalçı ölkədə revanşist qüvvələrin baş qaldırması Azərbaycanı əlavə tədbirlər görmək məcburiyyətində buraxır. Hərbi ekspert Ədalət Verdiyev hesab edir ki, yaxın günlərdə erməni tərəfi öz cəzasını ala bilər. Alpazı açıqlamasında Ədalət Verdiyev bildirib ki, Ermənistan Zəngəzur dəhlizinin açılmasını qəsdən yubadı. Burada maraqlı qüvvələr var. Hesab edirəm ki, Ermənistanın danışıqlar prosesindəki mövqeyi kimlər tərəfindənsə idarə olunur. Ermənilərin təxribatının qarşısı alınacaq. Azərbaycan birgə bəyanatdakı imzasını geri çəkə və hərbi əməliyyatlara başlaya bilər. Və yaxud Hadrutda keçirilən antiterror əməliyyatı Qarabağın digər bölgələrində də həyata keçirilə bilər. Bir sözlə rəsmi İrəvan danışıqlar prosesindən qaçmaqla və yaxud sülh müqaviləsini yubatmaqla antiterror əməliyyatının başlanmasını sürətləndirir deyə hərbi ekspert bildirib. Alman generaldan Kiyevə, Bakıdan nümunə götürün, Donbasdakı vəziyyət məni narahat edir. Biz orada cəmləşmiş və yenidən təşkil edilmiş Rus ordusunun çox böyük maddi və texniki üstünlüyünü müşahidə edirik. Alpaz xəbər verir ki, bu fikirləri Almanya silahlı qüvvələrinin istefadə olan generalı Udo Oyliga deyib. Kiyev qərbdən ağır silahlar istəyir, lakin onlara əslində çox funksiyalı pilotsuz uçuş aparatları lazımdır. Pilotsuz sistemlərin çox effektiv və səmərəli olduğunu Qafqazda gedən müharibə zamanı Azərbaycan ordusu onlardan döyüşlərdə istifadə edərkən gördük. Bütün dünya buna şahidlik etdi. Ukrayna ordusu üçün dronlar Rusiyanın hücumlarını dəf etməkdə çox mühüm və effektiv rol oynaya bilər. İndi mən Rus ordusunun yenidən qruplaşdırılmasında da bəzi dəyişikliklər görürəm. Zəifliklər Donbasda dayaq əldə etməklə, daha yaxşı komanda formalaşdırmaqla, daha yaxşı taktiki qərarlar qəbul etməklə kompensasiya olunur. Bütün bunlar onlara müharibənin əvvəlində müəyyən uğursuzluğu aradan qaldırmaq imkanı verir. Ancaq bu uzun bir müharibə olacaq. Hazırda atəşkəsə nail olmaq üçün heç bir şans görmürəm. Bu şübhəsiz ki, yalnız hər iki tərəf istədiklərinə nail olduqlarını əmin olduqda baş verəcək o bildirib. Ermənilər Ağdərədəki kəndlərdən köçürülür. Xəbər verildiyi kimi Azərbaycan Xankəndi ilə Ermənistanı birləşdirən Laçın yolunun alternativini inşa edərək başa çatdırmaq üzrədir. Rəsmi məlumatlara görə yeni Laçın yolu Laçın şəhərindən kənar keçəcək və iyulun 1-də istifadəyə veriləcək. Yolla bağlı bütün texniki və təhlükəsizlik şərtləri isə tam qaydasındadır. Alpaz xəbər verir ki, Zabux qəsəbəsinin yaxınlığından keçəcəyi yeni yol istifadəyə verildikdən sonra razılaşmaya əsasən ermənilər həm Laçın şəhərini, həm Zabux qəsəbəsini, həm də Şuşanın bir neçə kəndini tərk etməlidirlər. Lakin ermənilərin nə Laçını, nə də adları çəkilən kəndləri boşaltmaq niyyətləri var.
Hərçənd Ermənistan hökuməti onlara xəbərdarlıq edib və oradakı evlərinin müqabilində kompensasiya təklif edib. Erməni mediasının yaydığı məlumata görə Qarabağda yaşayan ermənilər baş verənlərdən ciddi şəkildə narahat olmağa başlayıblar. Çünki onları təkcə Laçından deyil, həmçinin Ağdərə istiqamətində yerləşən bir neçə kəndlərdən də çıxarmağa hazırlaşırlar. Həmin məlumatlara görə yeni yol istifadəyə verildikdən sonra Laçın, Zabux və daha bir neçə kəndi tərk etməkdən başqa yolları qalmayıb. Belə ki, həmin kəndlərdə qeyri-qanuni məskunlaşmış erməni əhalisindən Xankəndiyə köçməyə təklif olunub. Lakin onlar bundan imtina ediblər. Ermənilər Ermənistana köçərək orada yaşamağı qərarlaşdırdıqlarını deyiblər. Qeyd edilir ki, alternativ yolun təhvil verilməsindən sonra Laçın şəhəri iyulun 1-də Azərbaycan tərəfinə təhvil veriləcək. Lakin prosesin bir neçə gün yubana biləcəyi də istisna edilmir. Belə ki, orada qanunsuz olaraq məskunlaşmış ermənilər evlərini tərk etmək fikrində olmadıqlarını bildiriblər. Bu səbəbdən də köçürülmə əlavə olaraq 15-20 gün vaxt ala bilər. Maraqlı məqam isə Ağdərə istiqamətində yaşanır. Bir həftə öncədən etibarən Tərtər və Ağdamı yaxın ərazilərdə yerləşən və hazırda Rus sülh məramlılarının nəzarətində olan kəndlərdə yaşayan ermənilərin köçünə də hazırlıq görülüb. Mənbə hələlik həmin kəndlərin adlarını çəkməyib. Amma bildirib ki, kəndlərdəki erməni əhalisinin çıxarılması prosesinə start verilib və məsələ Rus sülh məramlılarının nəzarəti altında həyata keçirilir. Mənbəmiz bu köçün nə ilə bağlı olduğunu həmin kəndlərin niyə boşaldıldığı barədə suala cavab olaraq qeyd edib ki, bu Azərbaycan tərəfinin tələbi əsasında həyata keçirilir. Sülh məramlıların bu hərəkəti Azərbaycan və Rusiya arasındakı münasibətlərin ruhuna ziddir politoloq. Sülh məramlıların dislokasiya yerləri daim dəyişə bilir. Əvvəlki xəritələr də nümayiş elətdirir ki, Rusiya silahlı qüvvələrin komandanlığında bununla bağlı dəqiq təsəvvürlər mövcud deyil. Ümumiyyətlə, həm Qarabağın kiçik hissəsindəki müvəqqəti kontingent, həm də Rusiya hərbi elitasının Qarabağ haqqında təsəvvürləri savadlı deyil. Onlar sadəcə yuxarıdan gələn direktivləri yerinə yetirirlər. Sosial Tədqiqatlar Mərkəzinin baş mütəxəssisi politoloq Tural İsmayılov bu fikirləri Musavatkoma Rusiya sülh məramlılarının Qarabağla bağlı sərgilədiyi yanlışlıqlarından sonuncu xəritə oyunbazlığından bəhs edərkən söylüyüb. Ekspert bildirib ki, bundan əvvəl də sülh məramlıların müvəqqəti təsir dairəsi ilə bağlı yayılan xəritələrdə müəyyən dəyişikliklər olurdu. Bunun iki səbəbi ola bilər. Birinci, Rusiya hərbçiləri vasitəsilə bu tip xəritə oyunlarından həm Azərbaycan, həm də Ermənistana təzyiq üçün istifadə edə bilər. İkinci, ola bilsin ki, bu sadəcə elementar naşılıq və bacarıqsızlıqdır. İsmayılov qeyd edib ki, istənilən halda strateji müttəfiqlik sazişi imzalayan Azərbaycana yanaşmada Rusiya hərbi elitası kifayət qədər diqqətli olmalıdır. Dəfələrlə Qarabağdakı yer adları orijinal Azərbaycan dilində deyil, qondarma erməni dilində yazılıb. Ola bilər ki, Rusiya Müdafiə Nazirliyi bununla ermənilərin də könlünü xoş etmək istəyir. Amma Azərbaycan Rusiyanın ərazisində hansısa separatçı adları istibaxmadığı kimi Rusiya Müdafiə Nazirliyi də ehtiyatlı olmalıdır. Rusiya sülh məramlıları komandanlığının Azərbaycan toponimlərini olduğu kimi yazmamağı Azərbaycan və Rusiya arasındakı münasibətlərin ruhuna ziddir. Sülh məramlı kontingenti rəhbəri Volkov başda olmaqla Rusiya Müdafiə Nazirliyinin bu tip təxribatçı fəaliyyətinə yəqin ki, Sergey Lavrovun 2 günlük Bakı səfərində etiraz ediləcək. Rusiyada daxil olmaqla bütün dövlətlər digərlərinin ərazi bütövlüyünə hörmət etməlidir.